Gənclər Fondunun təşkilatçılığı ilə Bakıya Konqres Mərkəzində Gənc App mobil tətbiqinin və gənc.az internet saytının təqdimatı keçirilib. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev, Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov, dövlət və özəl sektorun eləcə də beynəlxalq təşkilatların gənclər üçün təklif etdiyi imkanlar, xidmətlər, tədbir və layihələr barədə məlumatların təqdim olunduğu vahid informasiya portalının əhəmiyyətindən bəhs ediblər. Məlumat verilib ki, tətbiq ölkə daxilində və xaricdə təşkil edilən tədbirlər, düşərgələr, mübadilə proqramları və layihələr barədə məlumat əldə etmək və onlara qoşulmaq imkanı təklif edir. Qrant müsabiqələri, təqaüd proqramları, təhsillə bağlı proqramlar, beynəlxalq təcrübə proqramları, eyni zamanda iş vakansiyaları da ki, bu portal həm də bir növ məşğulluq mərkəzi kimi fəaliyyət göstərəcəkdir və bu portalda göstərilən işlərə, vakansiyalara gənclərimiz tətbiq vasitəsilə müraciət edə biləcəklər. Digər bir özəlliyi ondan ibarətdir ki, ölkəmizdə məlumdur ki, cənab prezident təşəbbüsü ilə son illərdə könüllü fəaliyyəti, könüllü hərəkəti geniş vüsət almaqdadır və gənclərimiz öz maraqlarına uyğun olaraq könüllü hərəkətlərinə, müxtəlif könüllü hərəkətlərinə portal vasitəsilə müraciət edib onlara qoşula biləcəklər. Eyni zamanda portalda mütəmadi olaraq müxtəlif faydalı məlumatların və gənclər üçün maraq kəsb edə biləcək obyektlərin yerləşdiyi virtual xəritənin yerləşməsi də nəzərdə tutulmuşdur. Mobil tətbiqin 3 dildə, Azərbaycan, Rus və İngilis dillərində fəaliyyəti nəzərdə tutulub. Tətbiqin üstünlüklərindən biri də ödənişsiz CV generator funksiyasıdır. Gənclər bu funksiya sayəsində CV-lərini düzgün formada yaradaraq istifadə etmək, xüsusi bölmədə göstərilən vakansiyalara göndərmə imkanına sahib olacaqlar. Xanım Nağıyeva, Şakir Qurbanov, Ümbət Məmmədov, Azərtac.